Avropanın ən qədim məskunlaşma yerlərindən sayılan Holstad 1997-ci ildən UNESCO tərəfindən Ümumdünya İrsi siyahısına salınıb. Holstad xüsusilə Çinli turistlərin səyahət etdiyi yerdir. Bura gələn turistlərin 90%-i Çinlidir. Hətta buranı o qədər çox sevirlər ki, 2012-ci ildə Çinin Guangdong əyalətinin Huizhou şəhərində bu kəndin eynisini inşa ediblər. Holstadda ən qəribə gələnək 1700-cü ildə başlayıb. Michel kilsəsinin içərisində yer alan Benhaus adlı evdə 1200 ədəd kəllə sümüyü yerləşdirilib. Əvvəllər kilsənin bağçasında qəbristanlıqda yer olmadığı üçün qəbirləri açmağı qərar alıblar. Çox yer tutan böyük sümükləri və kəllələri təmizləyib kilsəyə yerləşdiriblər. Qəbristanlıq çiçəklərlə bəzədildiyi üçün kəllələr də çiçək naxışları ilə bəzədilmiş şəkildə sərgilənir. Ostadlılar bunu sevginin simvolu olaraq qəbul ediblər. Dünyanın ən qədim duz mədənləri burada yerləşir. Alimlərin apardığı araşdırmalar nəticəsində mədənlərin 250 milyon il əvvəl meydana gəldiyi və dağın içində təxmini 30 kilometrlik bir sahəni örtdüyü sübut edilib. Holstadda otellər də daxil olmaqla demək olar ki, heç bir yerdə kredit kartı istifadə edilmir və axşam saat 6 və 7-dən sonra çox mağaza və restoranlar bağlı olur.